Sumqayıt Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin Təmizlik Departamentinin əməkdaşları tərəfindən Xəzər dənizinin sahili boyunca iməcli işlər aparılıb. Ərazi plastik və digər tullantılardan təmizlənib. Tullantılar texnikalarla daşınıb. Bildirək ki, Təmizlik Departamentinin əməkdaşları mütəmadi olaraq şəhərin prospekt və küçələrinin, park və xiyabanların təmiz saxlanılması üçün işlər görür. Bütün bunlar isə sakinlərin rahat şəkildə yaşamalarını təmin etmək üçündür. İməcilik aksiyaları bundan sonra da davam etdiriləcək. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.